Baxın bu körpüdür. Sonra deyirlər ki, Qubada körpüşdü, Musarda körpüşdü, Xacmazda körpüşdü. Bu da Sabirabadda körpü uçubdu, amma hələ istifadədədir. Hamı yatır. Yatırlar. Baxın, bu da körpünün dirəyidir. Baxın, ey bax. Cənnət görmək istəyən Azərbaycana gəlsin. Burada sabah hər hansısa bir hadisə olanda deyirlər ki, nə bilim, kimlər, nələr günah gəldi. Bunu düzəldib, ərsəyə gətirən yoxdur.